Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün Qarabağdakı Rusiya sülh məramlılarının müvəqqəti məsuliyyət zonasına daxil olan ərazidə yerli quldurların növbəti təxribatının qarşısı alınıb. Qalibiyyər xəbər verir ki, saat 14:00 radələrində mülki geyimli 6 silahlı şəxs təcili tibbi yardım maşını ilə Ağdam rayonunun Papravənd kəndi istiqamətində Azərbaycan ordusunun mövqələri ilə üzbəyüz Ermənistan silahlı qüvvələrinin mövqələrinə gəlib. Onlar maşından düşüb, hərbçilərimizin ünvanına nalayiq ifadələr səsləndirib. Daha sonra mövqələrimizi avtomat silahlardan atəşə tutublar. Xoşbəxtlikdən tərəfimizdən ölən və xəsarət alan olmayıb. Məlumata görə erməni təxribatının qarşısını almaq üçün tərəfimizdən dərhal lazımı tədbirlər görülüb. Bildirilir ki, Rusiya sülh məramlıları artıq hadisədən xəbərdardırlar.